Salam əziz şagirdlər, hörmətli abituriyentlər. Bugün sabit cərəyanın işi və gücü Joule-Less qanunu 1.50-ci sualları toplu ikinci hissədə izahlarını verməyə çalışacağım. Birinci sualdan başlayaq. Dövrə hissəsinin müqaviməti hansı ifadə ilə təyin olunur? Deməli, şagirdlər işin düsturu A bərabərdir. İşimizin düsturu A bərabərdir. İ kvadratı RT düsturu ilə hesablanır. Buradan müqavimət təyin edəsi olsaq, A bölünsün, İ kvadratı T ifadəsini alarıq. Doğru cavabımız olar B variantı. Növbəti sualımız, dövrə hissəsinin müqaviməti hansı ifadə ilə təyin olunur? Yenə də işin düsturunda şagirdlər A bərabərdir, U kvadratı bölünsün, R vurulsun, T düsturundan istifadə edəcəyik. Müqavimətimiz bərabər olacaq. U kvadratı T bölünsün A. Doğru cavabımız B variantı. Növbəti sual. Elektrik cərəyanının gücünün vahidi hansıdır? Gücün vahidi şagirdlər Watt-dır. Növbəti sual. Gərginlik düşüşü 6 volt olan dövrə hissəsində 5 saniyə ərzində sabit cərəyanın işi 60 joule olmuşdur. Dövrədə cərəyan şiddəti nəyə bərabərdir? Deməli, gərginlik verib, zaman verib və iş verib. Deməli, Q bərabərdir şagirdlər. Yazacaq I, U, T. Bizdən cərəyan şiddətini soruşur. İ bərabərdir, Q bölünsün, U, T. O da bərabərdir, 60 bölünsün, 6 vurulsun, 5. Bu da eləyəcək, 60 bölünsün, 32 amper. Doğru cavabımız D variantı. Növbəti sual. Naqildən axan cərəyan şiddəti 2 amper olduqda 10 saniyə ərzində cərəyanın işi 80 joule olmuşdur. Naqilin uclarındakı gərginlik nəyə bərabərdir? Yenə də eyni düstura əsasən Q bərabərdir. IUT düsturundan istifadə edəcəm şagirdlər. Bizdən gərginliyi soruşur. U bərabərdir Q bölünsün IT. O da bərabərdir 80 bölünsün 2 vurulsun 10. Bu da eləyəcək 4 volt. Doğru cavabımız B variantı. Növbəti sual. Müqaviməti 30 ohm olan naqilin en kəsindən 20 kulon yük keçmişdir. Və bu zaman 200 joule iş görülmüşdür. Elektrik yükünün keçməsi üçün sərf olunan zaman müddəti nəyə bərabərdir? Deməli, şagirdlər, mən Q-nün düsturunu yazacağım. Q-nün düsturu I kvadratı RT-dir. Yəni, istilik miqdarı olan Q-nün düsturu I kvadratı RT-dir. İ-nin yerinə isə Q bölünsün T yazacaq. Onda düsturumuz bu şəkildə düşər şagirdlər. Olar Q kvadratı R bölünsün T. T kvadratı var, T ilə eksponansı qalacaq T. Bizdən də T-ni tapmaq lazım. T də bərabərdir. Q kvadratı R bölünsün böyük Q. O da bərabərdir. Q-müzü 20 verib kvadratı 400 eləyəcək. Omumuz 30-dur. Q-müzü 200-dür. Bu da eləyəcək şagirdlər 60 saniyə. Doğru cavabımız C variantıdır. Növbəti sual. 10 saniyə ərzində naqilin en kəsindən 5 kilon yük keçdikdə cəryanın işi 50 joule olmuşdur. Naqilin müqavimətini hesablayın. Yenə də eyni düsturdan istifadə edəcəm şagirdlər. Q bərabərdir daha hazır düsturdan istifadə edək. Q kvadratı R bölünsün T. Buradan R-i təyin edəcək. R-imizdə bərabər olacaq. Q vurulsun T bölünsün Q kvadratı. O da bərabərdir. Q-müz 50-dir. Vurulsun T-miz 10-dur və işimizdə kiçik Q-müzdə 5-dir. Kvadratı eləyəcək 25. Bu da eləyəcək şagirdlər 25-ə ixtisar eləyəcək. Burada 2 düşər, olacaq 20-10. Doğru cavab A variantı. Növbəti sual kök altında P vurulsun S bölünsün Rho L ifadəsi ilə hansı fiziki-kimyə təyin olunur? Kök altında P S bölünsün Rho L düsturuna baxıram şagirdlər. Rho L bölünsün S R-dirsə, S bölünsün Rho L 1 bölünsün R-dir. Yəni bu P bölünsün R yaza bilərəm. P-ni isə yazaram I kvadratı R. R-lər ixtisar olunan I kvadratından da kök I çıxar. Doğru cavabımız olar cərəyan şiddəti D variantı. Növbəti sual. Amper kvadratı vurulsun onun ifadəsi hansı fiziki əhəmiyyətin vahidinə uyğundur? Gücümüzün düsturu şagirdlər I kvadratı R-dir. Yəni amper kvadratı vurulsun 10. Yəni bu olacaq cəryanın gücü. Doğru cavabımız C variantı. Amper kvadratı vurulsun 10 vurulsun saniyə. Deməli şagirdlər amper kvadratı vurulsun 10 saniyəni düstur olaraq yazacağım. A bərabərdir I kvadratı RT.
Bu isə işin və yaxud da ayrılan istilik miqdarının düsturudur. Orada doğru cavabımız olacaq cəryanın işi. Növbəti sual. Elektron volt hansı fiziki kəmiyyətin vahidinə uyğundur? Elektron volt şarjda Y vurulsun U-dur, bu isə A-dır. Yəni, işin və yaxud da enerjinin vahididir. Doğru cavabımız D variantıdır. Mega elektron volt hansı fiziki kəmiyyətin vahididir? Yenə də eyni şeydir şarjlar. Sadəcə burada mega var. Elektron volt işin vahididir. Doğru cavabımız olacaq enerji B variantı və yaxud da iş. Metal naqildə müəyyən zaman fasiləsində ayrılan istilik miqdarı, onun uzlanışı gərginlikdən asılı qrafik hansıdır? Naqil müqaməti sabitdir. Deməli, ayrılan istilik miqdarı müqamət sabitdirsə, U kvadratı bölünsün, R vurulsun, T düsturundan istifadə edəcəm və Q-müz U-dan kvadratik asılıdır D variantı. Növbəti sual, metal naqildə müəyyən zaman fasiləsində ayrılan istilik miqdarı cərəyan şiddətindən asılı qrafik hansıdır? Yenə də müqamətimiz sabitdir, onda Q-nün düsturu I kvadratı R, T şəklində yazılır. I ilə kvadratik düz asılıdır. Y variantı doğru cavabımız. Növbəti sual. Metal naqillərdə müəyyən zaman fasiləsində ayrılan istilik miqdarı naqilin müqavimətindən asılılıq qrafiki hansıdır? Demək, cəryan şiddəti sabitdir. Onda Q bərabərdir. I kvadratı R, T düsturundan istifadə edəcəm. Q-müz R ilə düz mütənasibasıdır A variantı. Növbəti sual, metal naqillərdə eyni bir vaxt ərzində ayrılan istilik miqdarı naqilin müqavimətindən asılı qrafiki hansıdır? İndi isə U-nu sabit verib şarjlar, onda Q bərabərdir U kvadratı bölünsün, R vurulsun, T düsturuna əsasən Q-müz R-nə tərs mütənasib asılıdır Y variantı. Növbəti sual, verilmiş metal naqildə ayrılan istilik miqdarının cərəyan keçmə müddətindən asılı qrafiki hansıdır? Yenə də verilmiş naqil deyirsə R sabitdir və U sabitdir. Onda biz düsturu U kvadratı bölünsün, R vurulsun, T düsturuna yazacaq və Q-müz T ilə düz mütənasibası olacaq. Doğru variantımız A variantı. Hansı cihazların vasitəsilə elektrik cərəyanının gücünü hesablamaq olar şarjlar? Gücümüzün düsturu P bərabərdir. A bölünsün. T-dir, yəni iş bölünsün zaman gücü verir. İş elektrik sarğacı ilə təyin olunur şarjlar, zaman isə saniyə ölçənlə təyin olunur. Ona görə də doğru cavabımız 1 və 2 olacaq A variantı. Növbəti sual, hansı cihazların vasitəsilə elektrik cərəyanının gücünü hesablamaq olar? İndi gücümüzün düsturu şarjlar P bərabərdir, IU-dur. Mən burada verilən vahidlərə görə yazıram düsturu. IU-dur. U-muz voltmetrlə, I-miz isə ampermetrlə təyin olunur. Ona görə doğru cavabımız 1 və 4 B variantıdır. Növbəti sual. 110 volt və 220 volt gərginliyə hesablanmış eyni gücə malik lampanın müqavimətlərinin nisbətini hesablayın. Deməli, şarjlar, mən bu şəkildə yazacağım. Q-bə eyni güc deyir, P bərabərdir. U kvadratı bölünsün, R yazıram. Buradan U-nu təyin eləyəsə, R-i təyin eləyəsə olsa, R-imiz bərabər olacaq. U kvadrat bölünsün, P. U kvadrat bölünsün, P. Deməli, şarjda P-imiz sabitdir, eyni güc deyir. Onda R-imiz U-dan kvadratik asılıdır. Yəni, R-1 bölünsün, R-2 bərabərdir. U-1-in kvadratı bölünsün, U-2-nin kvadratı. O da bərabərdir. U-1-imiz 110-dur, 110-un kvadratı. Bölünsün 220-nin kvadratı. Bu da eləyəcək şarjlar 4-də 1. Doğru cavabımız D variantıdır. Növbəti sual. Daxili müqaviməti 8 ohm olan cəryan mənbəyi müqaviməti 12 ohm olan naqillə qapanmışdır. Əgər xarici dövrdə ayrılan güc 12 watt olarsa, mənbəyin elektrik hərəkət qüvvəsini hesablayın. Deməli, şarjda mənbəyin elektrik hərəkət qüvvəsi I vurulsun R plus kiçik R düsturu ilə hesablanır. Deməli, böyük yeri verib 8, kiçik yeri, daha doğrusu daxili müqaviməti verib 8, böyük yeri xarici müqaviməti verib 12. Mənə lazımdır I-ni tapmaq. Xarici dövrə dediyinə görə, xarici dövrədə ayrılan güc I kvadratı R düsturu ilə hesablanacaq. Çünki bu tam güc deyil, faydalı gücdür. Buradan I-ni təyin eləyəsə olsa, şarjda P-də 12-dir, R-də 12-dir, I-miz 1 amper olacaq. Və gətirib yerinə yazacağım, 1 vurulsun, 12 üstə gəlinsin, 8. Bu da eləyir, 20 volt. Doğru cavabımız B variantıdır.
Növbəti sual. Joule vurulsun metr, bölünsün amper vurulsun, amper kvadrat vurulsun saniyə. Şarjda joule vurulsun metri olduğu kimi saxlayaq. Amperi bu şəkildə yaza bilərik və yaxud da joule-u da dəyişdirə bilərik. Amper kvadratı vurulsun saniyə yazıram. Bərabərdir. Gəlin belə yazaq. Joule vurulsun metr, amperi kvadratını, amperin birini verirəm saniyə yazıram. Kulon vurulsun amper. Joule bölünsün kulon eləyir volt. Volt bölünsün amper vurulsun metr ifadəsini alırıq. Volt bölünsün amper ohmdur. Ohm vurulsun metr isə xüsusi müqavimətin vahididir. Doğru cavabımız C variantıdır. Növbəti sual. Joule vurulsun ohm bölünsün volt kvadrat. Deməli, şarjlar burada zaman alacaq. Niyə zaman alırıq? Joule-un yerinə, yəni enerjinin yerinə mən yaza bilərəm volt kvadrat bölünsün ohm vurulsun saniyə. U kvadratı bölünsün, il vurulsun T. Vurulsun ohmumuz var idi, bir de bölünsün volt kvadratı. Volt kvadratı ixtisar olunar, ohmlar ixtisar olunar, qalar saniyə. Doğru cavabımız zamandır. Növbəti sual. Watt bölünsün ohm kök altında. Watt bölünsün ohm. Watt'ı yazaram mən amper kvadratı vurulsun ohm. İ kvadratı R düsturuna əsasən bölünsün ohm. Ohmlar ixtisar olunar, qalar amper. Amper isə cərəyan şiddətinin vahididir. Doğru cavab C variantı. 25 kök altında watt vurulsun ohm. İndi wattı bu şəkildə yaza bilərəm şarjda. Volt kvadrat bölünsün ohm yazaram. U kvadrat bölünsün R vurulsun ohm. Ohmlar ixtisar olunan volt kvadratlarında volt çıxar. Volt isə elektrik gərginliyinin vahididir. Növbəti sual. Joule bölünsün, kulon vurulsun, ohm ifadəsi hansı fiziki kəmiyyətin vahidinə uyğundur? Yenə də joule bölünsün, kulon vurulsun, ohm. Joule bölünsün, kulonumuz bizə nədir? Voltdur. Volt bölünsün, ohm isə I bərabərdir, U bölünsün, R-dir. Yəni, amperdir. Amper isə cərəyan şiddətinin vahididir. Doğru cavab D variantı. Növbəti sual. Joule vurulsun, farad bölünsün, kulon vurulsun, saniyə. Deməli, Joule bölünsün kulonu volt yazacağım. Volt bölünsün farad bölünsün saniye. Vurulsun farad bölünsün saniye. Volt vurulsun farad SU. SU verdi Q'nin kulonu. Kulon bölünsün saniye ise amper verir. Bu da yine cərəyan şiddətinin vahididir. Doğru cavab A variantıdır. Növbəti sual. Metal naqildə elektrik cərəyanın gücünün cərəyan şiddətindən asılılıq qrafiki hansıdır? R-i sabit verdiyinə görə gücün düsturunun i kvadratı R yazacağıq. Və gücümüz I ilə kvadratik düz asılıdır. B variantıdır. Növbəti sual. Verilmiş gərginlikdə metal naqildə ayrılan gücün həmin hissənin müqavimətindən asılıq qrafiki. Deməli, gücümüzün düsturuna artıq verilmiş gərginlik dediyinə görə U kvadratı bölünsün R yazıram və gücümüz R ilə tərs mütənasib asılı olur. Doğru cavabımız D variantı. Növbəti sual. Elektrik cərəyanının gücünün verilmiş dövrə hissəsinin uclarındakı gərginlikdən asılılıq qrafiki hansıdır? İndi verilmiş dövrə hissəsi dediyinə görə şarjlar avtomatik erimiz sabit olacaq. Çünki verilmiş dövrə hissəsinin artıq müqaviməti dəyişdirməyəcək. Onda gücümüzün düsturu olur U kvadrat bölünsün R. Yəni U ilə kvadratik düz asılıdır. Doğru cavabımız Y variantıdır. Növbəti sual. Sabit gərginlik mənbəyinə qoşulmuş qızdırıcının spiralının uzunluğunu 1,2 dəfə artırdıqda onda ayrılan güc necə dəyişər? Sabit gərginlik mənbəyinə qoşulmuş deyir şarjlar. Onda mən P bərabərdir U kvadratı bölünsün R yazacağım. Yəni bizim P-miz R ilə necə asılı olacaq? Tərs asılı olacaq. Və R-imiz isə Rho L bölünsün S düsturuna əsasən L ilə düz asılıdır. L-i 1,2 dəfə artırmaq, R-i 1,2 dəfə artırmaq deməkdir. L-imiz 1,2 dəfə artırsa, gücümüz 1,2 dəfə azalar. Doğru cavabımız olacaq B variantı. Növbəti sual. Sabit gərginlik dövrəsinə qoşulmuş qızdırıcının spiralının uzunluğu 1,2 dəfə azaltsa, ondakı elektrik cərəyanın gücü necə dəyişir? Eyni düsturdur. P bərabərdir. U kvadratı bölünsün. Vurulsun S bölünsün Rho L yazıram birbaşa şarjlar. L ilə tərs asılıdır. 1,2 dəfə azaltmışıqsa 1,2 dəfə lineer artar. 1,2 dəfə artar. D variantı doğrudur. Növbəti sual. Müqaviməti 10 ohm olan elektrik qızdırıcısı sabit gərginlik mənbəyinə qoşulduqda 1 saniyədə ayrılan istilik miqdarı 160 joule-dur. Dövrədəki gərginliyi hesablayın.
Deməli, şarjlar mənə enerjini verib və gərginliyi soruşur. Onda mən U kvadratı böl R vur T düsturundan istifadə edəcəm. Onda U-muz bərabər olacaq kök altında Q R bölünsün T. O da bərabərdir. Kök altında Q-müz 160-dır. Vurulsun 10, bölünsün 1. Bu da eləyəcək 1600, oradan da kök çıxacaq 40. Doğru cavabımız olacaq 40 volt. Növbəti sual. Müqaviməti 20 ohm olan elektrik qızdırıcısı sabit gərginlik mənbəyinə qoşulduqda 4 saniyədə ayrılan istilik miqdarı 320 joul olmuşdur. Dövrdəki cərəyan şiddətini hesablayın. İndi isə cərəyan şiddətini soruşur. Deməli, Q bərabərdir yazılım I kvadratı RT və bizim I cərəyan şiddətimiz bərabər olacaq kök altında Q bölünsün RT. O da bərabərdir kök altında Q-müz 320-dir, bölünsün R-imiz 20-dir, T-miz isə 4. Bərabərdir. İxtisar olunsa şarjlar burada 4-də 8-də də ixtisar olunsa qalacaq kök altında 4, oradan da kök çıxacaq 2 amper. Doğru cavabımız C variantıdır. Növbəti sual 200 volt gərginlikli cəryan mənbəyinə birləşdirilmiş gücü 400 volt olan elektrik lehimləyicisinin müqavimətini hesablayın. Artıq gərginlik verilib, güc verilib və bizdən müqavimət istəyir. Onda mən gücün U kvadrat böl R düsturundan istifadə edəcəm. Onda R-imiz də bərabər olacaq U kvadrat bölünsün P. O da bərabərdir. Deməli, U-muz 200-dür. Bu eləyəcək 4 vurulsun 10 üstü 4 bölünsün. P-imiz də 400-dür. Bu da 4-lər ixtisar olunar. 10 üstü 2-lərin 2-si ixtisar olunar. Qalar 110. Doğru cavabımız C variantıdır. Növbəti sual. Müqaviməti 2 ohm olan naqildə 0,1 saniyə müddətində ayrılan istilik miqdarı 1,8 joul olarsa, naqildəki cərəyan şiddətini hesablayın. Yenə də cərəyan şiddətini istəyir. Q bərabərdir I kvadratı RT düsturundan istifadə edəcək. İ-miz bərabər olacaq kök altında Q bölünsün RT. O da bərabərdir kök altında 1,8 bölünsün 2 vurulsun 0,1. Burada eləyir kök altında 9, oradan da kök çıxır 3 amper. Doğru cavabımız Y variantıdır. Növbəti sual. Uclarındakı gərginlik 6 volt olan naqildəki cəryan şiddəti 2 amperdir. Naqildə 5 dəqiqə ərzində ayrılan istilik miqdarını hesablayın. Artıq bizə cəryan şiddəti, gərginlik və zaman verildi. Onda istilik miqdarını düsturunu mən I, U, T düsturundan istifadə edəcəm. Bərabərdir. Deməli, 2 vurulsun, 6 vurulsun. 5 dəqiqəmizdə 5 vurulsun 60 saniyədir. Bərabərdir. Deyəcək 3600. Doğru cavabımız C variantıdır. Növbəti sual. Sabit cəryan dövrəsindən qoşulmuş lampadakı gərginlik 20 volt, cəryan şiddəti 3 amperdir. Hansı müddətdə lampada 1200 joul istilik miqdarı ayrılır? Yenə də Q bərabərdir IUT düsturundan istifadə eləyəcəyik. Çünki bizə gərginlik və cəryan şiddəti verilir. T-miz də bərabər olacaq. Q bölünsün IU. O da bərabərdir. 1200 bölünsün 20 vurulsun 3. Bu da 20-yə ixtisar eləsək düşəcək 60, 3-ə ixtisar eləsək düşəcək 20. Bu da olacaq 20 saniyə. Doğru cavabımız C variantıdır. Növbəti sual. Hansı halda fiziki kəmiyyətlərin vahidi düzgün göstərilmiş? Gərginliyin vahidi voltdur. B ilə Y variantı avtomatik obrisi variantları sildik. Cərəyan şiddətin vahidi amperdir. Avtomatik B variantı da çıxdı, sıradan qaldı Y variantı. Gücün vahidi isə wattdır. Doğru cavabımız olacaq Y variantı. Növbəti sual. Hansı halda fiziki kəmiyyətlərin vahidi düzgün göstərilmişdir? Cəryanın işi joul-dur. Deməli, A və D variantı ola bilər. Cəryan şiddəti amperdir. Avtomatik D variantı da sıradan çıxdı, qaldı A variantı. Və müqavimətin vahidi də ohmdur. Joul, amper, ohm. Doğru cavab A variantıdır. Növbəti sual. Gücü 900 watt olan elektrik plitəsinin spiralının uzunluğunu 4-də 1-i qədər qısaltdılar. Bundan sonra onun gücü nə qədər olmuşdur? U bərabərdir konstant. Deməli, şarjlar U bərabərdir konstant olursa,
Avtomatik mən gücün hansı düsturundan istifadə edəcəm? U kvadratı bölünsün, R düsturundan istifadə edəcəm. Deməli, bu bizdən ötürü, U kvadratı bölünsün, R bizdən ötürü 900 watt-dır. Yəni, harada U kvadratı bölünsün, R görsəm, ora 900 watt deyəcəm. İndi naqilin müqaviməti Rho L bölünsün, S-dir. Uzunluğun 4-dən 1-ini kəsib götürsək, qalacaq 4-dən 3-ü. Demək ki, bizim ikinci haldakı müqavimətimiz ümumi müqavimətimizin 4-dən 3-üdür. Yəni, ikinci haldakı gücümüz olacaq U kvadratı bölünsün 4-dən 3-dir. Bu da eləyəcək 3-dən 4 vurulsun U kvadratı bölünsün R. U kvadratı bölünsün R-i 900 demişdik. O da olacaq 3-dən 4 vurulsun 900. Bu da eləyir 1200 watt. Yəni, bunu da kilovata çevirsək, minə böləcək, 1,2 kilovat. Doğru cavabımız A variantıdır. Növbəti sual. Elektrik piltəsinin spiralının uzunluğunu 3-də 1-i qədər qısaltdıqda piltənin gücü 1350 watt olmuşdur. Əvvəlki gücü hesablayın. İndi 3-də 1-i qədər qısaltmışıqsa şarjlər, bizim hal-hazır ki, gücümüz olacaq 2-dən 3 U kvadratı bölünsün R. Bizə bu lazımdır. Bu əvvəlki. Bu sonrakidir, bu əvvəlkidir. Yəni, belə deyək də biz, P2-miz bərabər olacaq 2-dən 3 P1-ə. Mənə lazımdır P1-i tapmaq. P1 də bərabərdir 2 P2 bölünsün 3. O da bərabərdir 2 vurulsun 1350 bölünsün 3. Deməli, bölsək, 450 düşəcək, 450-ni 2-yə vursaq olacaq 900 watt. Doğru cavabımız A variantıdır. Növbəti sual. Cəryanın gücü 800 watt olarsa, 50 ohm müqavimətli naqilin ən kəsindən hər saniyədə neçə elektron keçər? Deməli, şarjlar, mən gücün düsturunu yazıram. I kvadratı R və İ-nin də yerinə Q bölünsün T yazıram. Q-nin də yerinə N-yə yazacağım. Yazaq birinci Q-nü tapaq, sonra R-i taparaq. Və yaxud da İ-ni tapıb əvvəlcə, sonra da Q bölünsün T-dən, N-yədən tapa bilərik. Gəlin əvvəlcə İ-ni tapaq, burada düsturda böyütməyək. İ-mizlə bərabər olacaq kök altında P bölünsün R. O da bərabər kök altında 800 bölünsün 50. Bu eləyir kök altında 4. Buradan da kök çıxır, kök altında 4 yox, kök altında 16. 16, oradan da kök çıxır 4 amper. Cəryan şiddətini 4 amper tapdıq, cəryan şiddəti isə N-yə bölünsün T-dir. Bərabərdir 4-də. T-mizi 1 verib N-i istəyir. N-də bərabərdir 4 bölünsün 1,6, 13-ü mənfon 9. 1,6. O da bərabərdir 4-dən 1. 2,5 olacaq cavabın çarşı. Olacaq 2,5. Vəcə 40 bölünsün 16. 4-ə ixtisar eləsək 4-də 10. 2,5. 2,5. 10 üssü 19. Doğru cavabımız olacaq C variantı. Burada zamanı 1 götürdüm deyə birbaşa yerəyə böldüm. Çünki bizə hər saniyədə deyir. Doğru cavabımız C variantı. Növbəti sual. Newton vurulsun, amper vurulsun, 10 bölünsün, joule. Newton vurulsun, amper vurulsun, 10 bölünsün, joule. Bunu bu şəkildə yaza bilərik şarjlar. Newton olduğu kimi saxlayacağım. Amper vurulsun, 10-a volt deyəcəm, IR. Bu-ya bərabərdir. Joule-u isə yazacağım, Newton vurulsun, metr. Newtonlar ixtisar olunan qalar volt bölünsün, metr. Volt bölünsün, metr isə elektrik sahəsinin intensivliyinin vahididir. Doğru cavabımız A variantı. Növbəti sual. Kilogram metr kvadrat böl saniyə kvadratı bölünsün, amper vurulsun, 10. Kilogram metr kvadrat böl saniyə kvadratı şarjlar joule-dur. Bölünsün, amper vurulsun, 10 isə volt-dur. Joule bölünsün, volt. Joule-umuz da kulon vurulsun, volt-dur. Volta bölsək qalacaq kulon. Doğru cavabımız elektrik yüküdür. Növbəti sual. Kilogram metr kvadrat böl saniyə kubu. Şarjlar bu watt-dır, yəni gücdür. Güc vurulsun, 10 bölünsün, volt. Gücü də bu şəkildə yaza bilərik. Volt kvadrat bölünsün, 10 vurulsun, 10 bölünsün, volt. Ohmlar ixtisar olunar, voltun biri ixtisar olunar, qalar volt. Bu da elektrik gərginliyinin vahididir. Növbəti sual.
Volt kvadrat vurulsun saniye bölünsün 10. Deməli volt kvadrat saniye bölünsün 10. Deməli şarjda u kvadrat bölünsün eş wattdır. Bu eləyəcək watt vur saniye. Watt vur saniye isə joule-dur. Bu olacaq cəryanın işi. Növbəti sual. Joule vurulsun farad bölünsün amper vurulsun saniye. Deməli farad olduğu kimi saxlayıram, joule-da olduğu kimi saxlayıram, amper saniye deyirəm kulon. Joule bölünsün kulon olur volt, volt vurulsun farad SU-dur, SU isə kulondur. Bu da olacaq elektrik yükünün vahidi C variantı. Növbəti sual. Sabit müqavimətli naqildən keçən cəryan şiddətinin zamandan asılı qrafiği verilmişdir. Bu naqildə cəryanın gücünün zamandan asılı qrafiği hansıdır? Deməli şagirdlər, cəryan şiddətimiz hər hansısa müəyyən bir alfa T qanununa əsasən zamanla düz mütənasib asılıdır. Və müqavimətimiz sabit olduğuna görə gücümüzün düsturu I kvadratı R-dir. İ-nin yerinə bu alfa T ifadəsini yazsaq, alfa kvadrat, T kvadrat, R ifadəsini alaq. Alfa sabit idi, R sabitdir. Onda P-miz T ilə kvadratik düz asılı olacaq. Doğru cavabımız Y variantı. Növbəti sual, U-nun T-dən asılılığı düz mütənasiblik verib, yenə də sabit müqavimətli deyir. Yəni, U-muz da müəyyən alfa T qanunu ilə dəyişir. Gücümüzü müqavimət sabit olduğuna görə U kvadrat bölünsün R yazacaq. Gətirib yerinə yazsam olar alfa T kvadrat bölünsün R. Alfa kvadrat bölünsün R sabitdir. Onda P-miz T ilə kvadratik düz asılıdır. Doğru cavabımız Y variantıdır. Bu qədər şagirdlər. Dərsimizin davamı gələcək. Kanalımıza abunə olun, bəyənin, dostlarınızla paylaşmağı unutmayın. Çünki onlar da bu fürsətdən yararlansınlar. Bu bizim şagirdlərimizin, mənim sevimli şagirdlərimin istəyi idi. Artıq ikinci hissə topludan başlamışıq. İkinci hissə toplu güvən nəşriyyat. İlk işimiz bunlar olacaq. İkinci hissə toplunun izahları və güvən nəşriyyatının izahları. Ondan sonra birinci hissəyə qayıdacaq. Təşəkkürlər şagirdlər dinlədiyiniz üçün.